nömrə komandan kaptanı Qurbanlı Tofiq. Bir nömrə komandan qatçısı Zeynal Əhmədzadə. Zaqatala komandası hesabı açır. 99 nömrəli oyunçu Cəlal Cəbrayılov. Allah Allah! Allah! Vur! Moy komandasında 10 nömrəli oyunçu Rüstəm Nuriyev hesabı bərabərləşdirir. Moy Zaqatala 1-1. Moik hesabını irəli keçir. Qolun müəllifi 10 nömrəli İbrahim Əliyev. Hesab 2-1. Söbə çıx da hər qolada çıx. Görün deyir, hə bu top bu yerdən vurur. Abur, ixlim olsa. Abur! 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 Go!